Çox maraqlı görüşdüyəlim əlimə. Əlim, əlim qaldırdı, köylə. Deyidim, Aygın, sən ona layiq insansan. Sənin xoreylərimin həsrətini deyəm. Xorem boş verir, üzü necədir? Çağıraram. Gözünüz arıqlı, fikir verir. Necə gəlir? Adam kökəlmişəm, 4 kilo yenə kökəlmişəm. Sən gedəndən sonra kökəlmişəm. Can var. Əli gəlindən sonra kökəlmişəm, dizdirir mən. Nedir? Necədir? Çox gözəl, çox gözəl. Maraqlıdır. Mənə yasa çatarım. Bir də kameraya bax indi. Desən köhnə kollektiv. Xoş gördük sizi, əziz tamaşaçılar, mənim sevimli bələdçikarlarım, məni sevənlər, məni sevməyənlər, hamınızı xoş gördük bu səhər çəsər. Səhər-səhər sizə çox gözəl, pozitiv əhval-ruhiyyə ötürməyə biz həmişə hər zaman hazırıq. Çox sağ olun. 10 yaş elə bir ki, 60-ı diyarım. Sağlar, sizi də salamlayıram. 10 yaş elə bir ki, keçmişsin. Valla, ən azı. Bilsən niyə? Hər gün bir yandan sən iğnə vurdun, bir yandan mən vururdum. Arıqlı izləyib getirdim. İğnə vuran yoxdur axı. Mən heç yoxdur. Başı mənada da. Özün davranı sözlər. Mən demə, mən ömürdə sizə... Yox, heç var. Nə danışırsın? Sən ha! Birini ardı çək, əli. Rəhmətli... Yadıma çıxır, İlham Əqliyev. Ya Allah rəhmət eləsin. Hansısa jurnalist yazıb ki, Elza Seyidcahan deyib ki, mən ona nə hədiyələr vermişəm, nə proyektizlik vermişəm, indi müsahibə verir mənə, belə deyil. Ay, Elza, birinin adını çək. Bax, birinin adını çəksən, mənə indiyəcəm, nə hədiyələr? Yalan deyil. İndi o söz olmasın, rəhmətli söz olmasın. Birinin adını çəkin, mən Nahidə xanımın nəsə bir onun qəlbinə dəyən bir söz demişəm, mən aldım. Səndə elə şey yoxdur axı. Mən də istəyirəm, olsun. Mənim işim ancaq səndir. Elgiz qəlbə dəymir. Çolam, şirəm, qərdişəm. Elgiz qəlbə dəymir. Uzaq başı Elgiz gördüyünü deyir. Nə var, onu deyir, valla. Arada mı olur da? Mən də fokusum. Yəni, onda yaxşılığa doğru deyir. Yəni, neydi? Yəni, nə demək istəyirdim? Yəni, indi qahmala vurdu, qahmala. İndi fırlatın. Həndi şəkil kimi. Nadir müəllim, siz bizim... Bəli, xoş gördüm, Nadir müəllim. Başımızı qarışıb söhbətə. Şirin-şirin danışdım, mən də qulaq atıram. Bizə kim gəlir, yazır, oturur, qulaq atır bizə. Bizim materialımız o qədərdir ki, rəhmətli, nə sinari, nə hazır. Belə-belə söz, işlərin də Xuramanı da qaçırtdın da. Gördün nələrdir? Xuraman, yalanlar, Xuraman. Xuramanı mən ən hamısını soğuk, mən onu çox istəyirəm. Xuraman səni niyə getdi? Yox da, yox. Yox, şey, şişman... Ay, çox böyük də, ona görə. Yəni, təbii insandır, ha? Xuramanı... Əlimi də belə göstərim, Xuraman bu boydadır. Şiş, şiş. Yenə incəcək səni. Yox, belə... Adam deyər ki, biraz kök. Biraz, biraz, şişman. Bu boyda göstərim səni, tank boyda göstərim səni. Mən neyim? Biraz belə qısa. Amma kim özü arıqladır, ha? O gözdən düşür. İndi arıqladım deyənə onu göstərir. Bu arıqlanmıyor bax. Aa, arıqladı. Yox, bu... Elə birinci Nahidə xanım arıqladı da özünü. 110 kilo idi. Əladır. 116. 116 kilo idi Nahidə xanım. Əladır. Onda da əlaydım, bunda da. Valla.